Rusiyanın İrəvandakı səfiri Sergey Kopurkin Ermənistanın Görüs rayonuna səfər edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Rus səfir eyni zamanda Rusiya sülh məramlılarının Sisiyandakı xüsusi aviasiya qrupunu, həmçinin 102-ci hərbi bazanın Görüsdə yerləşdirən qrupunu ziyarət edib. Bölgənin meri ilə görüşən səfir Zəngəzur sərhədi ilə bağlı vəziyyətlə maraqlanıb. Kopurkin Rusiyanın müttəfiqlik öhdəliklərini yerinə yetirdiyini qeyd edib və merə Rus hərbçilərinin Görüsdə yerləşməsi üçün ortaya çıxan məsələləri operativ qaydada həll etdiyinə görə təşəkkür edib. Mer Arus Arushanyan isə Zəngəzurun təhlükəsizliyini təmin edən Rusiyaya minnətdarlığını bildirib. Görüsdə məktəblərin birində son zəngdə iştirak edən səfir burada Rus dilinin tədrisi ilə də maraqlanıb. Qeyd edək ki, bir müddət öncə Rusiyanın 102-ci hərbi bazasının filialının Zəngəzurda açılması barədə qərar verilib. Bunun üçün Rusiyaya böyük torpaq sahəsi ayrılıb. Hazırda 102-ci bazanın genişlənməsi adı ilə Rusiya Zəngəzurda daha bir bazanın formalaşdırılmasını həyata keçirir.